Siyazan rayonunda bir müddət öncə yol nəqliyyat hadisəsi baş verib. Sürücü iddia edir ki, qəzaya səbəb o yox, yola tökülən qum çınqıldır. Belə ki, Siyazan şəhər sakini oktyabrın 18-də şəhərin Heydər Əliyev prospektində yol nəqliyyat hadisəsi törədi. Hadisə yerinə polis əməkdaşları da gəlib. Ancaq sürücü qəzaya səbəb qum və çınqılın olmasını göstərir. Əgər yolda çınqıl topası olmasaydı, qəza törətməyəcəyini iddia edir. Heydər Əliyev prospektindən keçərkən yolun hərəkət xəttinə çınqıl şeybəli qarışıq tökülüb, yolun hərəkət xəttini kəsmişdi. Mən oranı keçərkən qabağıma mayına çıxdığım üçün, öz yolumda streçi çıxdığı üçün mən maşını qaçırtdım ki, yəni gəlib keçsin, bir hadisə olmasın. Maşın çınqılın üstünə çıxdı və sürüşdü. Yolun içində hətta kubiklər də dolu idi. Kubiklərə dəyib, yəni maşınım yanı üstə çörüldü. Prospektdə təmir işləri getdiyinə görə yolun kənarındakı hasarda da bərpa işləri aparılır. Çınqıl materialları isə yolun kənarına töküldüyünə görə sürücü digər avtomobilə yol verərək minik avtomobilini çınqıl topasının üstünə çıxarıb və maşın aşıb. Özümdə xəsarət aldım. Və bu günlərdə də qolum yəni xəsarətlidir. Ona görə də sizdən xahiş edirəm ki, həmin bu çınqılı bura hansı qurum tökübsə, o tapılsın və mənə dəyən ziyanı ödənməyində köməklik göstərəsiniz. Sürücü İlman Əliyev bildirir ki, qəzada özü də xəsarət alıb və avtomobilinə 1500 manat dəyərində ziyan dəyib. Bugünəcən heç bir şey yoxdur. Məni oradan göndərdilər ekspert həkimin yanına. Ekspert həkim də yəni məni orada rəy verməkdən əksinə bu günləri məni oradan otaqdan sıxışdırıb çıxartdı ki, yox sən get, başının çarəsini qıl. Yəni burada kim şey belə tökübsə, onun cərməsi planı yoxdur, düz eləyib tökür. Məsələ ilə bağlı Siyazan rayon polis şöbəsi ilə də əlaqə saxladıq. Daxili İşlər Nazirliyinin Quba regional qrupunun mətbuat xidmətinin rəhbəri Xəyal Talıbov televiziyamıza açıqlamasında bildirdi ki, məsələ araşdırılır və hüquqi qiymət veriləcək. Siyazan rayon icra hakimiyyəti ilə də əlaqə saxladıq. Qurumdan isə bildirildi ki, məsələnin onlara heç bir aidiyyatı yoxdur.